Salamun aleyküm əziz dostlar. Gördüyünüz kimi inşallah dövrə ziyarətinə hazırlaşırıq Allahın izni və iradəsi ilə. Bu ayın demək olar ki, ən ucuz yığanları biz olduq və keyfiyyəti qoruduq. Yenə həmin otel, yenə həmin maşınlar, Skyna maşınlarına gəldik. İnşallah ki, Allah qismət eləsə növbəti ziyarətimiz ayın 11-idir. İnşallah ondan sonradakı Kərbəla ziyarətimiz və Məşə ziyarətimiz olmalı davam edir Allahın izni və iradəsi ilə. Eş səfəri həmişə bir addım öndə.